Həsən Əliyev böyük alim və böyük insan idi. Təbiətə vurğunluq onda hələ uşaq çağlarından özünü göstərirdi. Anadan olduğu və boya başa çatdığı Zəngəzur torpağının gözəllikləri onu hələ o vaxtdan özünə valeh etmişdi. Sonralar isə bu sevgi, bu vurğunluq daha qlobal, bəşəri xarakter aldı. Həsən Əliyev dünya miqyasında tanınan alimlərimizdən idi. Təbiəti mühafizəyə, ekologiyaya dair keçirilən elə mühüm beynəlxalq tədbir olmazdı ki, Həsən Əliyev ora dəvət olunmasın, orada çıxış etməsin. Onun arxivi ilə tanış olanlar bu xəzinəni görəndə heyrətə gəlməyə bilmirdilər. Bəzən adama elə gəlirdi ki, Azərbaycan təbiətində hər şeyi o özəlləri ilə yerbəyer eləyib. Sultan Bud meşəsini də, Eldar Şamı qorğunu da, Respublikanın ərazisindəki yaşı mini adlamış neçə-neçə çinarların, Naxçıvan şəhəri yolunda qalmış yeganə narbəndin də müəllifi onun özüdür. Akademik Həsən Əliyev Azərbaycan təbiətinin kompleks şəkildə qorunmasının ən müdrik təşəbbüskarı, həm də sipəri idi. O, Azərbaycan vətəndaşlarını sevdiyi kimi, vətənin hər bir çiçəyini də, çəmənini də, ağacını da, heyvanat aləmini də, dağını da, düzənini də ürəkdən sevirdi. Azərbaycan təbiətinə vurulan və ya vurula biləcək hər bir ziyanın qarşısını almaq üçün həm müvafiq dövlət orqanlarını, həm də xalqı səsləyirdi. Həsən müəllimin torpaqşünaslıq, agrokimya və coğrafiya elmləri sahəsində uğurları hədsizdir. Onun ətraf mühitin mühafizəsi istiqamətində gördüyü işlərin isə misri bərabəri yoxdur. Ətraf mühitin mühafizəsinin həyati vacibliyini hiss etdiyindən, o, keçmiş SSRİ Elmlər Akademiyası sistemində ilk dəfə olaraq Respublika Elmlər Akademiyası rəyasət heyəti yanında təbiəti mühafizə şöbəsi açdı. Respublikada təbiəti mühafizə üzrə yaradılmış cəmiyyət, Azərbaycan Ali Sovetinin sessiyasında təbiəti mühafizə üzrə xüsusi məsələnin müzakirəyə qoyulması, Azərbaycan hökuməti tərkibində təbiəti mühafizə üzrə xüsusi komitənin yaradılması, Coğrafiya İnstitutunda təbiəti mühafizə şöbəsinin açılması birbaşa Həsən Əliyevin adı ilə bağlıdır. Həsən Əliyevin öz soydaşlarına, Azərbaycan xalqına ən böyük töhfələrindən biri də ürək ağrısı və doğma vətəninin təbiətinə sonsuz məhəbbətlə qələmə aldığı Həyəcan təbili kitabıdır. Kitabın bütün səhifələrindən keçən əsas məna budur ki, hər bir kəs torpağı sevməli və onun nemətlərini göz bəbəyi kimi qorumalıdır. Yəni çəkilən yolda, adicə arxda, tikilən nəhəng zavod da torpaqdan istifadə əsasnaməsinə tabi olmalıdır. Belə bir əsasnaməni hər bir vətəndaş öz şuurunda yaratmalıdır. Alimlərin də, təsərrüfat adamlarının da son məqsədi birdir. Yüksək məhsul bolluğu yaratmaqla insanın həyəcandan uzaq həyatının keşiyində durmaq.